Əs-səlamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah Taala bütün işlərimizi xeyirli, bərəkətli eləsin, günümüzü xeyirli eləsin. Uca Allah Taala bizə rəhmətindən ayırmasın. Gözəl bir söz oxudum, İbn-i Qeym rahimahullah, Allah rəhmət eləsin, gözəl bir sözdür. Fə innəl lisənə lə yəskutul bəttə. Dil-dil heç zaman susmur, baxın. Fə immə lisənun zəkirun və immə lisənun ləğin. Ya dil, ya sənin dilin zikredən dildir. Və yaxud da ki, lağlağa boş-boş, mənasız söz danışan dildir. Və ləbuddə min əhədihimə, ləbuddur, yəni ikisindən birisi ləbuddur, ikisindən birisi mütləqdir. Əgər sənin dilin Allah zikretmirsə, dilin zikretməklə məşğul deyilsə, vaxtını zikrlə keçirmirsə, bil ki, boş-boş, mənasız sözlər danışacaq. Fəhiyyə nəfs, həmçinin nəfs deyir, İn ləm tuşaqqilə, fə in ləm tuşaqqilhə bilhaq, Şəqələtkə bilbatil, nəfsin həmçinin deyir, nəfsini deyir, haqla məşğul etməsən, haqqa yönətməsən, batillə məşğul olar, batilə yönələr. Və huvəl qalb, qəlb, inləm tuskinuhu məhəbbət Allah Azzə və Cəllə, ər qəlbində Allah məhəbbəti olmasa, Allah məhəbbəti bərqərar etməsən, Allah məhəbbətini qazanmasan, yerləşdirməsən, o zaman deyir, Digər Allahın yaratdıqlarının məxluqatının, məxluqun məhəbbəti ilə dolacaq. Dil zikrlə məşğul olmasa, boş-boş şeylə məşğul olacaq. Ona görə də bu ikisindən birisini özün üçün deyir, seç. Həqiqətən də belədir. Allah təala bizləri hər zaman onu xatırlayan, zikrələnlərdən eləsin. Qəlbimizdə hər zaman Allah məhəbbəti olsun. Qəlbimizi hər zaman Allah məhəbbəti ilə dolduraq ki, Boş-boş şeylərə yer olmasın, dilimiz hər zaman Allah zikr eləsin ki, boş-boş qeybət, pis sözlər danışmayaq. Uca Allah təala bizləri qorusun. Amin.